Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova Bratislavanın güya Kiyevi Sovet istehsalı olan Zenit raket kompleksləri ilə təchiz etmək qərarı barədə məlumatları şərh edib. O, Solovyov Live verilişinin efirində aparıcının bu barədə sualını cavablandırarkən bildirib ki, Ukraynaya silah verən ölkələr üzlərinə birbaşa problemlər yaradır. Əgər belə bir qərar təkcə Slovakiya tərəfindən deyil, digər dövlətlər tərəfindən də qəbul edilirsə, o zaman onlar üzlərinə problem yaradırlar, deyə Xarici İşlər Nazirliyinin sözçüsü vurğulayıb. Eyni şey muzluların göndərilməsinə dair de deyən Zaxarova, bütün bunların Ukraynanın xarici ölkələrdəki səfirlikləri vasitəsilə həyata keçirildiyini iddia edib. O, həmçinin Moskvanın Vaşinqtonla fəal danışıqlar prosesi aparmadığını, yalnız ayrı-ayrılıqda yaranan problemlər üzrə dəqiq təmaslar olduğunu qeyd edib.